Mən və evladlarıma hər hansı bir xətər yetərsə, böhtan xarakterli hər hansı bir hadisə ilə üzləşəriksə, birbaşa Gəncə şəhər rəhbərləri cavabdehdir. Şikayətçi bildirir ki, onun yoldaşı 2018-ci ildə Gəncə hadisələri zamanı müəmmalı şəkildə qətlə yetirilib. Yoldaşının cənazəsi üçün müxtəlif orqanlara müraciət etsə də, səyləri nəticəsiz qalıb. Bundan sonra polis şöbəsinə çağırılaraq övladları ilə təhdid olunub. Şikayətçi bu müraciətdən sonra özünün və övladlarının başına gələ biləcək hər hansı hadisədən Gəncə şəhər rəhbərliyini təqsirkar sayır. Həmin görüntüləri təqdim edirik. Mən 18-ci il Gəncə ixtişaşları zamanı amansızcasına qətlə yetirilən, məzarı olmayan, cənazəsinin aqibəti bilinməyən Sərxan Ağanın həyat yoldaşıyam. Baş vermiş hadisələrdən sonra yoldaşımın cənazəsini təhvil almaq və onun müəmmalı ölümü ilə bağlı müxtəlif orqanlara müraciətlər etsəm də, məni heç kim qəbul etməyib və müraciətlərim cavabsız qalıb. Bu müraciətlərdən sonra Kəpəz rayon polis şöbəsinə çağırılıb, evladlarımla təhdid olunmuşam, bu işdən geri çəkilməyim tələb olunub, odla oynama, odu alovlandırma, Səni ölkədən deportasiya edərik, həmişə nəzarət altında olacaqsan deyilib və həmən gündən bu günə qədər tanımadığım mülki geyimli şəxslər tərəfindən həm piyada, həm də maşınla təqib olunuram. Bu müraciəti yaymaqda məqsədim mən və uşaqlarımın həyatı böyük təhlükə altındadır. Biz təzyiq, təhdid, izləmə və güclü nəzarət altındayıq. Artıq bu baskı son həddə çatıb. Mən və evladlarıma hər hansı bir xətər yetərsə, böhtan xarakterli hər hansı bir hadisə ilə üzləşəriksə, birbaşa Gəncə şəhər rəhbərləri cavabdehdir.